son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Bu vasitəçilər beynəlxalq hüququn normallarına və bir tərəfliyə riayət etmək baxımından bir tərəf və qərəzsiz olmalıdır. Yeni Sabah xəbər verir ki, bunu Prezident İlham Əliyev ötən gün Twitter'da etdiyi paylaşımda qeyd edib. Vasitəçilər beynəlxalq hüququn normallarına və bir tərəfliyə riayət etmək baxımından bir tərəf və qərəzsiz olmalıdır. Əks halda onlar sadəcə vasitəçi olmaq imkanını itirərlər. Ötən gün səhər saatlarından başlayaraq Ermənistan silahlı birləşmələri tərəfindən Goranboy rayonu müxtəlif istiqamətlərində intensiv raket və ağır artilleriyalardan atəşə tutulub. Ötən gün saat 17 radələrində Goranboy rayonunun Tapqara Qoyunlu kəndində fərdi yaşayış evinin mərmi düşmə nəticəsində 1967-ci il təvəllüdlü Ziyadova Flora Qaraş qızı həlak olub. Yaşayış evinə isə ciddi ziyan dəyib. Söz gedən evdən görüntüləri təqdim edirik. Ermənistan tərəfi oktyabrın 29-da gün ərzində ikinci dəfə itkilərinin sayı ilə bağlı rəsmi açıqlama yayıb. Baku Dabli Soxaza istinadən xəbər verir ki, siyahıda 47 erməni əsgərinin adı geri alıb. Beləliklə, Ermənistan tərəfi oktyabrın 29-u ümumilikdə 98 hərbiçinin öldürüldüyünü açıqlayıb. Bununla da Ermənistan tərəfi rəsmi şəkildə Qarabağda 1166 hərbiçisinin öldürüldüyünü etiraf edib. Xatırladaq ki, oktyabrın 29-u səhər saatlarında Ermənistan daha 51 hərbiçisinin öldürüldüyünü açıqlamışdı. İşğalçı Ermənistan ordusu Dağlıq Qarabağda mövqeylərini itirməkdə davam edir. Azərbaycan ordusunun əks həmlələri nəticəsində işğal altında olan əraziləri hər gün azad olunur. Düşmənin hərbi texnikaları və canlı qüvvəsi məhv edilir. Baku WS xəbər verir ki, bu günədək Ermənistan tərəfinin açıqladığı itkilərin sayı 1119 nəfərə çatıb. Onlar arasında həm çağırışçılar, həm də müqavilə əsasında ehtiyatdan çağırılan hərbçilər də var. Reallıqda bu rəqəmlər göstəriləndən dəfələrlə çoxdur. Bunu Dağlıq Qarabağda Rusiya Kiyevlərinə müsahibə verən ermənilər də təsdiqləyib. Ermənistan ordusunun azı məğlubiyyəti ermənilər arasında ordudan yayılma hallarına gətirib çıxarıb. Artıq Ermənistan ərazisində yaşayan ermənilər müxtəlif yollarla müharibəyə iştirakından yayınır və orduda xidmət etmək istəmirlər. Ermənistan rəhbərliyi ordu sıralarında yaranan əsgər çatışmamazlığı aradan qaldırmaq üçün yaşlı qadınların xidmətindən istifadə etməyə başlayıb. Belə ki, Dağlıq Qarabağda döyüşmək üçün yaşlı qadınların təlimlərə qatılması öz əksini tapıb. İşğalçı ordunun yaşlı qadınların ümidinə qalması Ermənistanın düşdüyü vəziyyəti açıq şəkildə ortaya qoyur. Erməni gəncləri arasında ordudan yayılmaq halları, ön xəttə ölməmək üçün zabitlərlə əlbəyaxa çıxmaq kadrları və nəhayət ki, ordunun əks hərbi texnika sisteminin silah-sursat anbarlarının məhv edilməsi İrəvanın məğlubiyyətinin bariz nümunəsidir. Azərbaycan ordusunun əks hücumu əməliyyatları qarşısında duruş gətirə bilməyən Dağlıq Qarabağ separatçı rejiminin rəhbəri Arak Arturyan erməni xalqına müraciət edib. Redaktor az xəbər verir ki, döyüş meydanında məqlub olduqlarını növbəti dəfə etiraf edən qondarma rejimin başçısı Azərbaycan ordusunun artıq Şuşanın 5 kilometrliyində olduğunu bildirib və təşviş ilə erməniləri birləşməyə çağırıb. Azərbaycan ordusunun qarşısında bir hədəf var. Mülki insanlara ziyan vurmadan yalnız legitim hərbi hədəfləri dəqiq atəşlə məhv edərək işğal altında qalan bütün torpaqlarımızı azad olunması. Redaktoras xəbər verir ki, bunu Azərbaycanın Müdafiə Nazirliyi mətbuat katibi Polkovnik Leytran Anar Eyvazov keçirdiyi brifingdə deyib. Oktyabrın 27-sində iki naməlum şəxs Müslüm Maqamayevin Azərbaycanın Rusiyadakı səfirliyinin inzibati binasının yaxınlığında yerləşən abidəsinin üzərində anti-Azərbaycan məzmunlu lövhə yerləşdirib və onu dəmir zəncirlə bərkidib. Redaktor az xəbər verir ki, səfirliyin mətbuat xidmətində verilən məlumata görə məlum lövhə aşkar olunandan dərhal sonra məhv edilib.
Məlum faktla bağlı səfirlik tərəfindən Moskva şəhərinin hüquq mühafizə orqanlarına müraciət olunub və operativ şəkildə bütün lazımi tədbirlər görülüb. Qeyd olunub ki, məlum təxribatı törədənlərdə müəyyən olunub və onlar Rusiya Federasiyasının qanunları çərçivəsində bütün ciddiyyəti ilə cəzalandırılacaqlar. Birinci raket düşəndə özümü attım çölə, dönərxanada idim. Gördüm ayağımdan qan axır, yeriyə bilmirəm, sürünə-sürünə getdim. Dostum qaça-qaça yanıma gəldi, qucağına alıb məni zirzəmi yaparmaq istədi. Qəfil ikinci raket 10 metr məsafədə qarşımıza düşdü. Onun zərbəsi məni kənara tulladı. Bu vaxt gördüm ki, qolumu hiss eləmir. Qoluma qəlpə dolub, qolum qırılıb. Uzanıb o vəziyyətdə də qaldım. Sonra bir də baxdım ki, xəstəxanadayam. Millaz trendə istinadən xəbər verir ki, bunu erməni silahlı birləşmələrin Bərdə şəhərində atdığı raket nəticəsində yaralanan və hazırda xəstəxanada müalicə olunan Əliyev Elvin Elciz oğlu 16 yaşlı Elvin bildirib ki, Allah əsgərlərimizin canını sağ eləsin. Əsas onlardır. Mən sağalıb yenidən normal həyata qayıdacam. Hərbiyə aparsalar gedib özüm qisasımı alardım. Amma 16 yaşım var. Rusiya əvvəldən Ermənistan tərəfindən tutulmuş Azərbaycanın 5 və daha 2 rayonun qaytarılmasının mümkünlüyündə danışırdı. Bu sözləri Rusiyanın prezidenti Vladimir Putin söyləyib. Bizim mövqeyimiz tamamilə açıqdır. Biz əvvəldən Qarabağ zonası üçün müəyyən rejimin Ermənistanla qarşılıqlı əlaqə və s. təmin olması ilə Azərbaycana 5+2 rayonun qaytarılmasının mövqeliyində çıxış etmişik deyə Vladimir Putin bildirib. O münaqişənin etnik toqquşmalarla başladığını və Sovet İttifaqı rəhbərliyinin insanların təhlükəsizliyini təmin etmək üçün heç bir təsirli bir tədbirlərini görmədiyini xatırladı. Bəs Azərbaycan nədən danışır? İstənilən halda 7 rayonun nə etnik münaqişə, nə də Ermənistanla heç bir əlaqəsi olmamasından. Bunlar əzəli Azərbaycan torpaqlarıdır. Azərbaycan deyir, biz bu əraziləri geri qaytarmaq hüququna sahibik, deyə Rusiya lideri əlavə edib. Fransanın məşhur AFP agentliyində Güyaxan kəndi şəhərinin Azərbaycan ordusu tərəfindən raket atəşinə tutulması ilə bağlı məlumat dərc olunub. Redaktor az xəbər verir ki, həmin məlumat Ermənistan ordusunun Bərdə şəhərində törətdiyi terror hadisəsi zamanı çəkilən foto ilə birlikdə yayımlanıb. Belə ki, saxta xəbər yaymaqla kifayətlənməyən agentlik ermənilərin Bərdə şəhərində törətdiyi terror aktından sonra çəkilən fotonu Dağlıq Qarabağda lentə alınmış kimi qələmə alıb. Daha sonra Azərbaycanlı oxucuların sosial şəbəkə izləyicilərin çoxsaylı şikayət və etirazlarından sonra həmin foto xəbərdən çıxarılıb. Dağlıq Qarabağdakı terrorçu Xuntanın müdafiə ordusunun sabiq komandanı hərbi cinayətkar Arkadi Karapetyan qorxuda və tələşdadır. Millaz bildirir ki, o Ermənistanı suslar, İravan bizi satdı, bizə xəyanət etdi deyil. Şuşa həndəvərində döyüşlərinin getdiyini, Qarabağlı ermənilərindən hələlik qaçmayanların da panikada olduğunu söyləyir. Karapetyanın müraciətini təqdim edirik. Bütün dünyaca ermənilərinə, xüsusilə də Ermənistan ermənilərinə müraciət edirəm. Son vaxtlar cəbhə xəttində baş verənləri barədə yazılanları oxuyuram. Məndə belə təəssürat yaranır ki, Ermənistandakılar burada zəfərdə nə baş verdiyini anlamırlar, əsla dərk etmirlər. Bəli, döyüşlərlə bilavəsində iştirak etməsəm də, orada zəfərdə nə baş verdiyini dəqiq deyə bilərəm. Çoxlu dostlarım, tanışlarım cəfənin müxtəlif səhvlərində vuruşurlar. Sir deyil ki, indi Şuşa qalasının həndəvərində döyüşlər gedir. Bilmirəm, Ermənistanda bunu etiraf edirlərmi, deyirlərmi? Lakin indi döyüşlər Şuşa qalasının divarlarının altında gedir. Türklər açıq döyüşə girmirlər, onlar bizi uzaqdan bombalayır, sonra darmadağın edilmiş, məhv olunmuş mövqeylərimizi, həlak olmuş oğullarımızın olduğu yerləri tuturlar. Bunları panika yaratmaq üçün yox, sizin dəstəyinizin nə qədər ehtiyacımız olduğunu anlatmaq üçün deyirəm.
Bizə Peçeniya yollamayın, söz yox, o da gələcdir, amma Peçeniya ilə iş düzəlmir. İndi ən çox ehtiyacımız olan səmada mühafizə olunmağımızı, artriyalarımızın normal işləməsinə şərait yaradılmasıdır. İlk əvvəl istərdik ki, Ermənistandan bura çoxlu qoşun gəlsin, amma çox yollamırlar. Belə fikir yaranır ki, sanki tək qalmışıq. Əgər belədirsə, bizə arxa çevirirsinizsə, deyin işimizi bilək. Yox, əgər belə deyilsə, ona bütün gərəkli yardımları edin. Bizə yardım gərəkdir, bizi tədricən məhv edirlər, qüvvəmiz tükənir, nə edək bilmirik. Sona dək mübarizə aparaq, yoxsa nə? Deyin, bizə məlumat verin, bilək nə edəcəyik. Ümid edirəm ki, ermənilər bizə köməyə gələcək, təşəkkür edirəm. Xatırladaq ki, Arkadi Karpetyan ermənilərin ən məşhur komandirlərindən biridir. 62 yaşlı Karpetyan ötən əsrin 70-ci illərindən başlayaraq Dağlıq Qarabağdakı separatçı hərəkətinin fəal üzvlərindən olub.